Oktyabrın 30-da Bakı-Tbilisi-Qars dəmir yolunun açılışı münasibətilə Bakı Beynəlxalq Dəniz Ticarət Limanında təntənəli mərasim keçirilib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Birinci Xanım Mehriban Əliyeva, Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Ərdoğan və Xanım Əminə Ərdoğan, Qazaxıstan Respublikasının Baş Naziri, Gürcüstanın Baş Naziri, Özbəkistan Respublikasının Baş Naziri, həmçinin Tacikistan və Türkmənistan Respublikalarından nümayəndə heyətləri mərasimdə iştirak ediblər. Mərasimdə Azərbaycan Prezidenti İlham Əliyev, Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan, Gürcüstanın Baş Naziri, Qazaxıstanın Baş Naziri, Özbəkistanın Baş Naziri çıxış ediblər. Qeyd edilib ki, Bakı-Tbilisi-Qars tarixi İpək yolunun bir hissəsinin bərpası deməkdir. Biznesin inkişafı üçün qarşılıqlı faydalı əməkdaşlıq üçün Bakı-Tbilisi-Qars dəmir yolunun çox böyük əhəmiyyəti vardır. Bakı-Tbilisi-Qars dəmir yolunun tikintisi ilə bağlı anlaşma Gürcüstanda imzalanmışdır. Ondan sonra Türkiyədə təməl qoyma mərasimi keçirilmişdir və nəhayət bugün Azərbaycanda, burada, Ələtdə bu yolun açılışını biz qeyd edirik. Qeyd edilib ki, Bakı-Tbilisi-Qars tarixi İpək yolunun bir hissəsinin bərpası deməkdir və bundan Çin, Qazaxıstan, Orta Asiya, Azərbaycan, Gürcüstan, Türkiyə və Avropa ölkələri istifadə edəcəklər. Şimal-Canub nəqliyyat dəhlizi Hindistan, Pakistan, İran, Azərbaycan, Rusiya və Avropa ölkələrini birləşdirəcək. Azərbaycan hər iki layihədə fəal iştirakçıdır və öz maliyyə resurslarını ortaya qoyan ölkədir. Tədbirdə Türkiyənin baş naziri Binəli Yıldırımın təbrik məktubu oxunub. Çıxışlardan sonra Bakı-Tbilisi-Qars dəmir yolunun tikintisi ilə bağlı video çarx nümayiş olunub. Bugün daha bir möhtəşəm layihə tarixi uğura imza atır. Azərbaycan, Gürcüstan, Türkiyə dostluğunun nümunəsi olan Bakı-Tbilisi-Qars dəmir yolu işə düşür. Bütün region üçün inkişafın açarı olan bu iri miqyaslı layihə ölkələrimiz arasındakı əlaqələrin strateji təzahürünü bütün dünyaya nümayiş etdirir. Bakı-Tbilisi-Qars dəmir yolu Azərbaycan, Gürcüstan və Türkiyənin strateji tərəfdaşlığı sayəsində həyata vəsiqə alır və ölkələrimizi daha da yaxınlaşdırır. Sonra dövlət və hökumət başçıları Bakı-Tbilisi-Qars dəmir yolu xəttinin qurğularını işə salıblar. Bununla da Bakı-Tbilisi-Qars dəmir yolu xətti ilə hərəkət edən ilk yük qatarı yola salınıb. Sonda dövlət və hökumət başçıları qatarla açılış mərasimin keçirildiyi Ələt limanından Bakı-Tbilisi-Qars dəmir yolu xətti ilə Ələt dəmir yolu stansiyasına yola düşüblər. Qeyd edək ki, Avrasiya məkanı üçün yeni yüksəliş layihəsi olan Bakı-Tbilisi-Qars dəmir yolu xətti qədim İpək yolunun polad magistrallar üzərində bərpasıdır. Bakı-Tbilisi-Qars dəmir yolunun tikintisinə dair saziş 2007-ci ildə Tbilisidə imzalanıb. Elə həmin ilin noyabrında Gürcüstanın Marabda məntəqəsində dəmir yolu xəttinin təməli qoyulub. 2008-ci ilin iyulunda isə Qars şəhərində Qars-Gürcüstan sərhədi hissəsinin tikintisinin təməl qoyma mərasimi keçirilib. Ümumi uzunluğu 846 kilometr olan Bakı-Tbilisi-Qars dəmir yolu xəttinin 504 kilometrli hissəsi Azərbaycanın ərazisinə düşür. Dəmir yolu xəttinin 263 kilometri Gürcüstandan keçir. Yolun 79 kilometri isə Türkiyə ərazisindədir. Aynur Asimqızı, İki Sahil TV.